Ramazan bayramı tətili ilə əlaqədar Bakı Beynəlxalq Avtovasalında sərnişin sıxlığı müşahidə edilir. Məhz bu sıxlığın tənzimlənməsi məqsədi ilə kompleks bayram günləri ərzində tam gücü ilə fəaliyyət göstərir. Belə ki, bu günlər ərzində sərnişin sıxlığının aradan qaldırılması üçün xəttlərə əlavə avtobuslar cəlb edilib, reislərin müntəzəmliyi təmin olunub. Son iki gündə Bakı Beynəlxalq Avtovağzal kompleksində Respublikamızın müxtəlif şəhər və rayonlarına 538 reislə 17.058 sərnişin daşınıb. İstiqamətlər üzrə kassaların işinin təşkili zamanı, reislər arası intervallar, habelə kassaların buraxılış qabiliyyəti nəzərə alınaraq əlavə kassalarımız açılıb.